Təqdim eləyək, İrs Folklor Ansambli sizin üçün ifa edir, bizə dinləyirik. Buyurun. Çox sağ olun, minnətdarıq. Yəqin hamı razılaşar ki, doğrudan da hər bir musiqi alətinin ayrı-ayrılıqda ünürməm, öz yeri var. Doğrudan elədir. Heç birisini bir-birindən ayırmaq olmaz. Bu niyə ifa açısı, necə gözəl ifa etdi. Başda bizim Sizqi müəllim, sizə təşəkkürümüzü bildirik. Neçə illərdir bu qədim alətlər qrupunu siz aparırsınız. Elə yaxşı olar ki, mən, Eza xanım, qonaqlarımızın da icazəsi ilə Sidqi müəllimin yanına yaxınlaşım və burada olan qədim milli musiqi alətlərimiz haqqında Sidqi müəllim bir balaca danışsın. Sidqi müəllim, bax burada ansambldə olan ən qədim alət hansıdır bu dəqiqə biz gördüklərimizdən? Yəni, yaşı, tarixi, ən qədimə söykənən alət. Ən qədim alət de bu cirə sazdır. Aha. Bu cirə saz 3-cü oktavanın səsini verir. Heç bir ansamblarda bu səsi yoxdur. Bizim ansamblda bu cür sazı hələr 76-cı ildən bunu tapmışdı və bundan istifadə edir. Ondan sonra neydi? Ən qədim alət neydi də? Bəli, bəli. Hansız birisi? Onun səsi ilahi səsi. Doğrudan elə. İlahi səsi, doğrudan da. Onun, bu, bizim bu neçan vəqar çox yaxşı ifadəli. Bayaqda dinlədiyik, çox-çox ürək oxşayan ifadəli. Ondan sonra qanundur. De, qanun kızımız. Aləti. Gözəl qanunumuz təqdim edir. Çox qəşəng. Sonra saz, tavar sazı. Bir var cürə saz, bir var tavar saz. Bizim... Bax, Rəşad. O sazdır. Hə, o saz. Rəşad bəyin əlindəki. Bəy, göstərə bilərik də Rəşad bəy. Allah, yaxşı. Göstər orayı. Aha. Bəs bu alət hansı alət hesab olunur? Bu alət çağırtar bizi, bir adını qoymuşu. Çağırtar, yəni bəmtar. Kiçik oktavanın səsini verir. Bu aləti mən o vaxt Əhməd Başxanovun ansamblında görmüşdüm. Sonradan biz götürdük onu, adını çağırtar qoyduk. Onu gör ki, onun 4 tane simi var. Sim, tarım sesinden, sözünden götürülmüştü. Onun için de buna çağırtar adını biz verdik. Doğrudan da çok yaxşı sesleri, kişi aktarının sesini verir. Başka burada da ud var, kemança var, ud var, nağara aleti var. Nağara, bəli, nağara var, zərb var. Zurna, zurna, balaban, şey, bu de bu bizim Abbas müəllim ifa edir onu, çox qəşəng ifa edir. Sonra tarda da ki, bizim konsertmeyi, Mehman müəllim, çox belə
qəşəng ifa edir və ansamblı da qəşəng idarə edir. Konsert mesir kimi sağ olsun, buna çox razıyıq. Biz alqışlayırıq sizin ansamblın üzvlərini. Verək, verək. Xoş gəlmişsiniz. Çox sağ olun. Mən də salamlayıram hamınızı. Biz iki alət bərpa eləmişik, tapmışıq ki, yəni o dünyada onun analoqu yoxdur. Biri dilruba alətidir, hazırda Sidqi müəllim onu gətirməyib, keçən verilişdə göstərmişdi. Və bir alət tapmışıq, bu birbaşa Dədə Qorqudun qopuzudur. İndi biz onun tarixini bilmirik. Hal-hazırda Milli Konservatoriyada, laboratoriyada onu Musa müəllim, o usta Musa bərpa eləyir, hazırlayıb artıq. Və bir verilişdə biz onu gətirəcəyik və onun elm adamlarına təqdim edəcəyik, tarix şünaslar ki, o neçənci əsrə gəlib çıxır. Mənə elə gəlir ki, birbaşa Dədə Qorqudun əlində ifa olunan qopuzdur. Çünki baxırsan, həm figuridir, yəni görkəmi tamamilə qədmi alətdir. Bəli. Və onun alətin də özünün köhnəliyinə baxırsan, bilirsən ki, harca 500, 700, bəlkə 1000 yaşı var o alətin. Əlbəttə, siz peşəkarsınız, artıq baxanda qiymət verməyi. Biz söz veririk ki, onu da elə ictimai kanalda sizin verilişdə gəlir görsəcəmişik. İnşallah, təqdimatını elə burada eləyərik. Allah sizə can sağlığı versin, çox sağ olun.